Kürdəmirdə ağır yol nəqliyyat hadisəsi baş verib. Oxaz xəbər verir ki, qəza Bakı-Qazax yolunun 170-ci kilometrliyində rayonun Sağırlı kəndindən keçən hissəsində baş verib. Belə ki, 43 yaşlı Əsədov Habil Səfərovun idarə etdiyi Mercedes markalı yük maşını Kürdəmir istiqamətində hərəkət edərkən eyni istiqamətdə gedən 53 yaşlı Tərtər sakini Bayramov Hümbət İsa oğluna məxsus KAMAZ markalı yük maşınına çırpılıb. Hər iki sürücü yüngül xəsarətlər alsa da, hadisə yerinə gələn Kürdəmir rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinin əməkdaşlarının köməyindən imtina ediblər. Hadisəyə səbəb kimi Mercedesin sürücüsünün sükan arxasında yatması göstərilir. Faktla bağlı araşdırma aparılır.